Vətən müharibəsi zamanı Ermənistan ordusu tərəfindən artilleriya ateşinə məruz qalaraq dağılan Ağdamın Sarcalı kəndində yaşayan Nərman İsmailova məxsus 4 otaqlı evə dəymiş ziyan dəqiq qiymətləndirilməyib. Ağır artilleriyadan atılan mermilerin partlaması nəticəsində fərdi yaşayış evinə ciddi ziyan dəyib, o cümlədən fərdi yaşayış evinə bitişik olan yarım tikili də dağılaraq tamamilə dağılıb. İndi siz fərdi yaşayış evinin mermi partlaması nəticəsində hansı vəziyyətə düşdüyünü görürsünüz ki, hadisə zamanı evin bir hissəsinin hasarı tamamilə uçub, o cümlədən fərdi yaşayış evinin əşyalarına da ciddi ziyan dəyib. Evin dam örtüyü və hasarın bir hissəsi dağıdılıb, əşyalar isə yararsız hala düşüb. Dağıntıya xüsusi yaradılmış komissiya tərəfindən baxış keçirilib. Ancaq dəymiş ziyanın qiymətləndirilməsi ev sahibinin ürəyincə olmayıb. Ailəyə 1000 manat vəsait ödənilsə də, evdə dağıntılar çox olduğundan yenidən təmirə ehtiyac yaranıb. Mərmi düşməsi nəticəsində mənim əl damım dağılıb, evimə düşüb, evimi dağıdıb. İndi içəridən də girib baxasınız, çəkiliş aparasınız. Əşyalarım hamısı dağılıb. Neçə dəfələrini icra hakimiyyətindən getmişəm, müraciət eləmişəm. Cəmi cümlətənə mənə 1000 manat pul verilib. O da bu sərhəd bölgəsində olsa o hamıya verilirdi, qaçmağa görə, eləməyə görə. Mən də onun içinə qatıblar. Heç bir bunlardan görməmişəm. Evi dağılan ailə indi harada qalacağını bilmir. Çıxılmaz vəziyyətdə qalan ailənin döymədiyi qapı da qalmayıb. Yaranmış vəziyyətlə bağlı, dəfələrlə, aidiyyəti dövlət orqanlarına müraciət olunsa da, heç bir nəticə əldə olunmayıb. Bizə deymiş ki, yəni icra hakimiyyətinə getmişəm dəfələrindən, demişəm. İcra hakimiyyətinə mavinləri, özləri, kənd sovetimizin sədri, hamısı təzədən bizim sənədlərimizi topalayıblar ki, Ağdam rayonunda 35 dənə sənəd kimi evdi, əməlli baxılmayıb, gələn komissiya əməlli baxmayıb. Biz onları yollamışıq təzədən nazirliyə. Məsələ ilə bağlı, rayon icra hakimiyyətindən bildirilib ki, Nazirlər Kabineti tərəfindən yaradılmış xüsusi komissiya rayonda dəymiş ziyanla bağlı hesablama iş aparıb. Rayon üzrə 1564 evin bərpası nəzərdə tutulub. Bugünə qədər 300 ev bərpa olunaraq sahiblərinə təhvil verilib. 300-ə yaxın evdə isə təmir tikinti işləri aparılır. Növbəcə çatdıqda şikayətçi Nərman İsmailova məxsus fərdi yaşayış evinin bərpası həyata keçiriləcək. Bunun üçün lazımi sənədləşmə işləri aparılıb deyə icra hakimiyyətindən bildirilib.